Maddi qurumlara müraciət eləmişik. Sahil Babayevin qəbuluna getmişik. İş bizi orada iş belə iş qırağına, binanın qırağına bıraxmış. Fərəcə Firudun Allah verdi oğlu 1-ci Qarabağ döyüşləri zamanı yaralanıb. İllərdir aldığı 50 təqaüdü Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən dayandırılıb. O hesab edir ki, bu qanunsuzdur. Adiyyatı qurumlara dəfələrlə müraciət edən Firudun bəy heç bir müsbət nəticə əldə edə bilməyib. O ölkə başçısından kömək istəyir. Əsgərliyimi Sovet ordusunda hərbi xidmətimə başa vurandan sonra 90-cı ildə vətənimizə qayıdıb vətən keşiyində vətənimizin keşiyi uğrunda hərbi xidmətə getmişik, iki qardaş getmişik. Birimiz Şuşə uğrunda döyüşlərdə iştirak edib, o 91-də gedib. 91-in əvvəlində də mən getmişim Zəncilan rayonumuzda. Vətənimizin keşiyində durmağa, 865-ci batalyonda hərbi xidmətim oldu. 92-nin dekabrın 24-ündə döyüş zamanı ağır yaralanmışım. Oradan məni götürüblər, ağır yaralı götürüblər rayona. Rayondan da Qubatlı, Xanlıq qəsəbəsində rayonu qosublar oraya. Götürüblər oraya. Orada malicəmi, ay yarım malicə alandan sonra malicə ağır olduğuna görə məni götürüblər Bakıya, Vayenli Hospital Papal. 5 ayda orada malicə almışam. Askorlar çıxardıblar ağır vəziyyətdə. Qolum, qılçam, başımda indi bu saati 7 askor var. Ayaqlarımda 10 dənə askor var. Ondan ərəzdə dağ ərəzisi olub, ayaqlarım sümüklərində daş parçaları. Bununla belə mən pensiya alırdım. Pensiyaya çıxandan sonra mən pensiyamı indi komissiya deyir. Pensiyamı dayandırıblar. Mən müraciət edirəm Ali Başkomandımıza, prezidentimizə. Çünki bir tədbir görürsün, qazilərin pulu niyə kəsirlər, nəyə görə bu vətən uğrunda can qoyub. Məlum, baxan yoxdur, gedirəm sənədlərim budur. Sənədləri baxan yoxdur, baxın deyir ki, baxır deyirsə düşmür. Bir sənətə baxmırlar ha. Bana götürür ki, çəliyin atəni deyir. Ayağımda 17, bəlkə 17 yerdən də apres olunan adam. Deyir ki, çəliyin atəni, çəliyin inirsən, ver başqasına sən çeyir. Deyirəm başım, mən kantuj almış adamım deyirəm. Sənətə baxmır deyir, düşmür, sağ su. Hara müraciət edir? Dövlətimiz var, prezidentimiz var, Ali Başkomandamız. Müraciət edir ki, bizə baxsın, qazilərə, şəhid ailəyə, qardaşım şəhid, özüm də Qarabağ qazisi, qardaşım oldu, ikinci qrup Qarabağ qazisidir. Baxmırlar, prezidentimiz sağ olsun, Ali Başkomandımız həməşə qazilərin, şəhid ailələrinin şeyində durur. Ama aşağıda oturan bu poliklinikalarda fitekdir, baxmırlar, gəlirsən, olsun çevriblər belə Qarabazara nə bilim. Abşeron rayon poliklinikasında. Orada da 3 ay orada bizi süründürdülər için komissiyadan keçirdi. Biri həm deyir 10 gündən sonra gəl, biri deyir filan vaxta gəl. 3 aydan sonra oradan komissiyadan keçdi. Komissiyadan keçəndən sonra bildiriş verdilər ki, fiteka, baş fiteka getməlisən. Baş fiteka da gəlmişik. Sənədlərə baxmır, kağız istədi, üzün çıxart filan, üzrərin çıxart verdi, sənədlərə baxılmalı. Sonra komissiyaya girmişəm, sonra deyir, imkan vermirlər birinci danışmağa, lakin danışığın için bir iki söz deyirsəm, sonra başlayır. Yox, belə, hə, deyirəm ki, apres qolumdan, qılçamdan, başım, kantuj almış adamım. Hani sənəd, deyirəm, sənəd bu da paketlədir, verim, ha. Yox, şeydir. Sənətlər burada, nə deyir, bizdə var, hə? Baxmırlar. Sonra düşmür sizə. Deyirəm, nəyə görə düşmür? Bəs indiyəcəm, madəmi hökumət saxta pensiya verir ki, indi də deyirsiniz, düşmür. Sağ. Deyir, o askorlar, bədənində olan askor, bunlar deyir, yumuşaq toxmada. Də başımda 7 askor var, deyir, yumuşaq toxmada. Ayaqlarımda askor var, sümüyümdə, deyir, yumuşaq toxmada. O, deyirəm, həkim, mənim ayaqlarım yeriyirəm, yeriyə bilmirəm, tutulur. Qaşınma verir, mən kuruqlu sutka mənim ayağımda nükəldim, mən bədənimdə, vətən uğrunda, keşiyində belə xəsərət almışam, yaralanmışam ağır.
Mənim o bədənimdən o ağrılar çıxdı. Həmin meşə ayağım elədi üçün sızıldı yer, başım, kontuj almış adamı. Məsələ ilə bağlı video materialda da keçən tərəflərində mövqeyini işıqlandırmağa hazırıq.